Hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərləri izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Azərbaycanda daha bir yüksək vəzifəli şəxs həbs edildi. Bu dəfə isə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Sosial Müdafiə Fondunun Ağdaş rayon şöbəsinin sədri tutuldu. Bugün Baş Prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş Dairəsi Ağdaşda xüsusi əməliyyat keçirdi. Əməliyyat zamanı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Sosial Müdafiə Fondunun Ağdaş rayon şöbəsinin sədri tutuldu. Dövlət Sosial Müdafiə Fondunun yüksək vəzifəli əməkdaşının rüşvət alma faktı üzrə saxlanıldığı deyilir. Rüstəm Subovun fantastik sərvəti açıqlandı. Belə ki, jurnalist Həbib Müntəzir Rüstəm Subovun sərvətinin siyahısını paylaşdı. Jurnalist Həbib Müntəzir ötən gün Baş Prokurorun müavini vəzifəsindən çıxarılan Rüstəm Subovun sərvətinin siyahısını yayıb. Həmin siyahı isə göz qamaşdırıcıdır. Belə ki, Nəsimi rayon Bülbül prospektində bir neçə mənzil, Mərdəkanda hərəsi 10 milyon dəyərində yan-yana 4 villa, 28 may küçəsində və Naxçıvanidə 4 otaqlı mənzil, Səməd Vurğun küçəsində 1 blokda 3 ədəd mənzil, Yasamalda 3 yeni mənzil, İçəri şəhər metrosu yaxınlığında 2 yeni mənzil, 12 ədəd hərəsinin dəyəri 200 millik mənzil, Neftçilərdə Xəzər Universitetinin yanında yeni tikili 4 bina, Xalqlar Dostluğunda yeni tikili 2 bina, Bünyadzadə küçəsində xəmirçi, təndirxana və market, onun yaxınlığında ət dükanları, səbət kafesi, yeni Yasamaldakı Şakarol restoranı, tikinti materialları dükanı, elit kişi salonu, Yasamalda bir aptek, böyük alma malları dükanı, Gəncə məhsullar adında dükan şəbəkələri, 9-cu mikrorayonda karaoke kafesi, Ayna Sultanova heykəlinin arxasında Oasis Lido restoranları, Moskvada bir bağ evi, Fransada 4 mənzil. İqtisadçı alim Qubadi Badoğlu dövlət tərəfindən azala 86,9 milyon manat dəstək verilməsinə münasibət bildirdi. Azal indiyə qədər uçuşları təxirə salınan sərnişinlərin biletlərə görə ödədiyi vəsaitləri də geri qaytarmayıb, deyən iqtisadçı alim Qubadi Badoğlu, dövlətin Azala 86,9 milyon manat dəstək verməsinə də münasibət bildirdi. Bu pulla 469.473 nəfərə 190 manat bir dəfəlik ödəniş etmək olardı. Maliyyə Nazirliyinin məlumatına görə dövlət dəstəyi tədbirləri çərçivəsində Respublikamızın ən iraviyyə şirkəti olan Azala 86,9 milyon manat vəsaitin köçürülməsi təmin edilib. Dövlət büdcəsindən ayrılan maliyyə dəstəyi ilk növbədə Azalda və onun tabeli təşkilatlarında çalışan işçilərin əmək haqları və ona bərabər tutulan ödənişlərə, xarici və daxili qurumlar qarşısında olan kreditor borçlara, kommunal və bir sıra digər minimal əməliyyat xərclərinə ödənilməsinə yönəldilib. İndiyədək 22,682 vergi ödəyicisinə 199,449 nəfər muzlu işçinin əmək haqqının ödənilməsi üçün 69,12 milyon manat vəsait ödənilib, deyə iqtisadçı Qubadi Badoğlu fikirlərini tamamladı. Bugün Bakıda polis serjantı intihar etdi. İlki məlumatlara görə isə mərhumun borc səbəbindən intihara əl atdığı bildirilib. Daxili İşlər Nazirliyinin Əlahiddə Çevik polis alayının əməkdaşı 28 yaşlı Rafiq Əhmədov yaşadığı mənzildə özünü asaraq dünyasını dəyişib. İlkin məlumatda mərhumun borc səbəbindən intihara əl atdığı deyilir. Qeyd edək ki, Rafiq Əhmədov Ucar rayonunun Müsüslü kəndində dəfn edilib. Oğuz rayon icra hakimiyyətinin Xaçmaz kənd icra nümayəndəsi Teymur Atakişiyev meydi tapılan 2008-ci il təvəllüdlü Cəbrail Vüsaloğlu Məmmədlinin vəhşi heyvan tərəfindən parçalanaraq öldürülməsi xəbərinin yanlış olduğunu bildirdi. İcra nümayəndəsi Teymur Atakişiyev bildirib ki, uşağın meydində parçalanma yoxdur. Uşaq dünən su açmaq adilə arxa gedib, arxın yanında velosipedi qalıb, özü isə yoxa çıxıb. Dünən gecə səhərə qədər rayon polis şöbəsinin icra hakimiyyəti, Fövqəladə Hallar Nazirliyi əməkdaşları və 700 nəfərə yaxın kənd sakini ilə birlikdə meşədə axtarış apardıqlarını qeyd edən Teymur Atakişiyev, mayın 22-sində səhər saat 10 radələrində uşağın meydinin velosipedi saxladığı yerdən təxminən 1 kilometr aralı meşənin içərisindəki
çayın kənarında aşağılandığını bildirdi. Uşağın meydinin parçalanması hissələrə bölünməsi ilə bağlı deyilənlər tam yanlışdır. Uşağın baş beyin nahiyəsində xəsarət var, başında çapıq var idi. Qulaqlarından qan gəlmişdi, uşağın paltarları dəynində de corabları da, ayaqqabısının isə biri yox idi. Uşağın üz gözündə, bədənində sıyrılma və cırılma, paltarlarında parçalanma izi yoxdur. Uşağın başındakı çapıq isə vurmaqla yıxılma, daşa dəymə xəsarətlərinə də oxşuyur. Ancaq meydin vəhşi heyvanlar tərəfindən parçalanması iddiası isə yanlışdır, deyə icra nümayəndəsi qeyd etdi. Teymur Atakişiyev hazırda meydin ekspertizaya göndərildiyini və hadisənin hansı şəraitdə baş verməsinin müəyyənləşdirildiyini də vurğuladı. Xatırladaq ki, mayın 21-də Oğuz rayonunun Xaçmaz kənd sakini 2008-ci il təvəllüdlü Cəbrail Vüsaloğlu Məmmədli yaşadığı evdən çıxıb və bir daha geri qayıtmayıb. Mayın 22-sində səhər saatlarında onun meydi yaşadığı ərazinin yaxınlığındakı meşədə aşkarlanıb. İlkin ehtimala görə meyit və heyvanlar tərəfindən parçalanıb. Faktla bağlı Oğuz rayon prokurorluğunda isə araşdırma aparılır. Artıq müştərilər üçün əlavə dəyər vergisinin geri almaq mərhələsi başlayıb. Müştəriyə geri qaytarılacaq məbləğ isə nağdsız əməliyyatlar üzrə ödənilmiş əlavə dəyər vergisinin 15%-i, nağd əməliyyatlar üzrə isə 10% həcmində olacaq. Artıq müştərilər üçün əlavə dəyər vergisini geri alma mərhələsi başlayıb. Müştəriyə geri qaytarılacaq məbləğ nağdsız əməliyyatlar üzrə ödənilmiş əlavə dəyər vergisinin 15%-i, nağd əməliyyatlar üzrə isə 10% həcmindədir. Buna görə də insanlar arasında əlavə dəyər vergisini geri almaq kampaniyasına maraq çoxalıb. Əsasən də gündəlik həyatda supermarketlərdə alış-veriş edən müştərilər kassalardan fiskal aidli aparatlarının olub-olmaması ilə maraqlanırlar. Qanunvericiliyin tələbinə əsasən də birinci mərhələdə şəbəkə tipli marketlər namsa bu sistemə qoşulmalıdır. Belə ki, supermarketdə ən azı bir kassada yeni nəsil kassa aparatı olmalıdır. Qeyd edək ki, Vergilər Nazirliyinin ötən ilin iyul ayında yaydığı məlumatda bildirilib ki, nəzarət kassa aparatlarının tətbiqi qrafikinin birinci mərhələsində Bravo, Bazar Store, Al Market, Bizim Market, Oba, Araz, Spar, Favorit, Neptun, Grand Mart, Avromart, Market FR, Səbət Market, Fresco, Walmart, Portbaku Bazar, Megastore, Rahat Market, Continental, Westmart, Ailəz, Sərhan Market, Caspian, Kristal Grasnomi, Armo Store mağazalar şəbəkələrinin inteqrasiyası nəzərdə tutulub. Qeyd edək ki, qanunvericiliyə əsasən bu kassaların quraşdırılmasından imtina edilməsi, quraşdırılmasından sonra kassalardan istifadə olunmaması və yaxud nağd hesablaşma qaydalarının pozulması halları vergi qanunvericiliyində nəzərdə tutulmuş məsuliyyət tədbirlərinə səbəb ola bilər. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.